Salam əz məktəb dostları və mən izləyən valideynlər. İzahə başlamadan əvvəl qeyd edeyim ki, WhatsApp qrupum və Instagram hesabımın linkini videonun aşağısında yerləşdirmişəm. Pənahət xan mətnindən seçilmiş cümlələri oxu. Nümunəyə uyğun olaraq hadisələrin keçmiş dövrə aid olduğunu əsaslandır. Nadir Şah onun arxasında nə qədər atlı dəstəyə göndərsə də Pənahəlini tutmaq mümkün olmur. Əsaslandırır ki, qədim zamanlarda ölkə başçıları şah adlanırmış. Keçmiş dövrdə at əsas nəqliyyat vasitəsi olub. Şəhərin ətrafına 2,5 kilometr uzunluqda olan müdafiə divarı tikilmişdir. Qalanın dairəvi bürcləri, mazğalları və 3 darvazası var. İndi isə bunu əsaslandıracaq. Yəni, bu fikirlərin keçmiş dövrə aid olduğunu əsaslandıracaq. Deməli, qala, bürc, mazğal qədim dövrə aiddir. Keçmiş zamanlarda yurdu qorumaq üçün onun ətrafına qala divarları çəkirlərmiş. Ətraf ərazilərə nəzarət etmək üçün qalada dairəvi bürclər tikərlərmiş. Qala divarlarındakı mazğallardan ox atmaq, atəş açmaq üçün istifadə olmamış. Həmin fikirləri bura yerləşəcək qədər yaza bilərsiniz. Pənahəli xan mətnindən aldığı məlumatlardan istifadə edərək xronologiya cədvəlini tamamla. Burada tarixləri yazacağıq, burada isə baş verən hadisələri. Nadir Şah bir neçə Qarabağ tayfasını sürgün etdirir. Deməli, 1736-cı ildə Nadir özünü şah elan edir və o bir sıra tədbirlər görür ki, bu tədbirlərin də içində Cavanşirlər tayfasını sürgünə göndərmək olur. Deməli, Cavanşirlər də Qarabağ tayfalarından biri idi. 1736-cı ildə baş verir bu hadisə. 1747-ci ildə hansı hadisə baş verir? Deməli, bunun qarşısında, yəni 1747-nin qarşısında yazacaq ki, Qarabağ xanlığının əsası qoyulur. Yazırıq Qarabağ xanlığının əsası qoyulur. 1751-ci ildə hansı hadisə baş verir? Deməli, uşaqlar, bunu, baxın, bu cümləni yazırsınız 1747-nin qarşısında. İndi 1751-ci ilə aid olan hadisəni tapmalıyıq. Deməli, yazırıq ki, 1751-ci ilin qarşısında Şuşa qalası tikilib. Pənahəli xan vəfat edir. Neçənci ildə? Burası tarixini yazırıq. 1763-cü ildə. Hüseynqulu xan mətnindən götürdüyün qeydlər əsasında hadisələrin tarixini müəyyən et. Hüseynqulu xan Bakının qala qapısında Siyanovla görüşdü. Deməli, Hüseynqulu xan mətnini artıq dərsli izah edəkən oxumuşam, ona görə də birbaşa cavabları qeyd eləyəcəm. 1806-cı ildə Siyanovla görüşür. Rus ordusu Gəncə xanlığını işğal etdi. Nə zaman? Ümumiyyətlə, Qarabağ, Şəki, Şamaxı xanlıqları 1805-ci ildə, amma Gəncə xanlığı isə 1804-cü ildə işğal edilib Rus ordusu tərəfindən. Burada da elə qeyd eləyəcək ki, 1805-ci ildə də Qarabağ və Şəki xanlıqlar Rus hakimiyyətinə tabi oldular. Azərbaycan Milli Tarix Muzeyində saxlanılan eksponatlar əsasında Qarabağ xanlığı haqqında hansı məlumatları əldə etmək olar? Deməli, baxın, bu eksponatlar Milli Tarix Muzeyində saxlanılır. Siz bu eksponatlar əsasında hansı məlumatı deyə bilərsiniz? Bu, Qarabağ xanlığının bayrağıdır, bu isə Şuşa qalasının gümüş açarıdır. Deməli, birinci təsvirə əsasən yaza bilərik ki, Qarabağ xanlığının özünə məxsus
məxsus bayrağı olub, bayrağın üzərində qartal təsvir edilmişdir. Qısa şəkildə yaza bilərsiniz ki, Qarabağ xanlığının bayrağı üzərində qartal təsvir edilib. İkinci şəkildə əsasən, eksponata əsasən daha doğrusu deyə bilər ki, Şuşa qalasının darvazları açarla bağlanırmış. Bu açarlar gümüşdən hazırlanıbmış. Yəni, qısa şəkildə yazsanız yaza bilərsiniz ki, Şuşa qalasının darvazaları gümüş açarla bağlanırdı. Yəni, bu hissələrə nə qədər yerləşdirə bilirsiniz? Çalışın xırda, yəni kiçik-kiçik yazın biraz, balaca-balaca olsun hərflər, yəni ölçü olaraq uşaqlar. Olsun ki, yerləşsin fikirlər bura. Qobustan qayalarının üzərindəki təsvirlər 10-12 min il bundan öncəyə aiddir. Qədim insanlar haqqında verilmiş məlumatları təsdiq edən şəkilləri müəyyənləşdir. Uyğun hərfi dairəyə. Qədim insanlar haqqında verilmiş məlumatları təsdiq edən şəkilləri müəyyənləşdir. Hərfləri, uyğun hərfləri dairəyə. Gəlin baxaq. Qayalarda gəmi təsvirləri vardır. Baxın, gəmi təsvirləri vardır. Qədim insanlar gəmi vasitəsilə dənizə çıxırmışlar. Deməli, bu C təsvirinə aiddir. Yallı rəqsini xatırladan təsvirlər onu göstərir ki, qədim insanlar kollektiv rəqs mərasimi təşkil edirdilər. Baxın, burada kollektiv rəqs mərasimi. Qobustanda aşkar olmuş qavaldaş Azərbaycan musiqi mədəniyyətinin nə qədər qədim olduğunu sübut edir. Bu isə B təsvirinə aiddir. Qayaüstü təsvirlər rəssamlıq sənətinin qədim tarixini göstərir. Bu fikir isə həm A təsvirinə, həm də C təsvirinə aiddir. Niyə? Çünki biz burada nəyi görürük? Qaya üstü təsvirləri görürük və bu təsvirlər də rəssamlıq sənətinin tarixinin qədim olduğunu bildirir. Hansı şəxsi əşyalarını gələcək üçün xatirə kimi saxlamaq istərdin? Uşaqlar, hər halda sizin sevdiyiniz bir əşyanız var. Yəni, siz hansı əşyalarınızı gələcək üçün xatirə kimi saxlamaq istərdiniz? Məsələn, ola bilər ki, bəzi insanlar köhnə məsələn, pullar yığır. Məsələn, deyək ki, indi kimsə 1 manatlıq, 5 manatlıq, 10 manatlığın birini götürüb gizlədib, yəni saxlayıb. Zaman keçdikcə bəzən pullar dəyişir. Yeni pullar gələndə artıq bu köhnə pullar maraqlı bir qədim əşya kimi, xatirə kimi üzə çıxarılacaq. Məsəl üçün, mən özüm, əgər şəxsi əşyalarımı saxlamaq istəsəm, gələcəyə öz kitablarımı saxlamaq istəyirəm. Niyə? Çünki indi istifadə olunan kitablar gələcəkdə daha maraqla qarşılanacaq. Nə üçün? Çünki elə kitablar var ki, zaman keçdikdə daha da dəyərli olur. Yəni, siz də hansı şəxsi əşyanızı gələcək üçün xatirə saxlamaq istəyirdinizsə, həmin əşyanın adını yaza bilərsiniz. Məsəl üçün, mən bura yaza bilərəm kitab. Və yaxud da ki, elə uşaqlar var ki, daha doğrusu, elə böyüklər var ki, onlar birinci sinifdə istifadə etdikləri gündəliklərini xatirə kimi saxlayıblar. Və həmin deməli, gündəliyi vərəqlədikcə, keçmişdə aldıqları qiymətlərə baxıb xatirələrə dalırlar. Yəni, dediyim kimi, siz hansı əşyanızı gələcək üçün xatirə saxlamaq istərdinizsə, həmin əşyanın adını yazırsınız. İsimləri cədvəldə qruplaşdır. Deməli, bilirik ki, ismin 6 halı var. Adlıq, yiyəlik, təhsilik, yönlük, yiyəlik çıxırdır. Yuvada da də şəkildisi yerlik alın şəkildisidir. Bura yazıram yer. Yəni, yuvada sözünü baxın, burada yazacaqsınız. Mən yu yazıram, siz ardını yazarsınız. Yuvada. Qayçının. Bu yiyəlik aldı. Baxın, yazıram yi. Yəni, yiyəlik. Yazacaqsınız buradan. Qayçının. Sözü axıra kimi siz yazacaqsınız uşaqlar. Baxın, mən burada ardına xət qoyaram ki, yəni ardını yazın. Küçəni. Təsirlik aldır. Baxın, mən yazıram T. Siz buradan yazacaqsınız küçəni. Yağışdan çıxışlı qaldı. Çünki dan dən şəkildisi
çıxışlı xalın şəkildisidir. Buradan yazacaqsınız fincana yönlü kağıdı. Mən bura yö yazıram. Yəni biləsiniz ki, yönlü kağıdın qarşısına fincana sözünü yazacaqsınız. Uşaq. Artıq yazıblar. Kim uşaq? Dərədə. Harada görürsüz? Dadə. Deməli bu yerli kala yazılacaq. Baxın burada yazacaqsınız dərədə. Suya yazacaqsınız yönlü kala. Yö. Açarın. Nəyin açarın? Yeli kaldı. Yazacaqsınız burada. Açarın sözünü. Həyətdə. Harada. Burada isə yazacaqsınız yeli kalın qarşısından. Yer. Yerli kalın qarşısından. Göyərçin. Nə? Göyərçin adlı xaldı. Yazıram A. Balıqçı. Kim? Adlı xaldı. Adlı xalın qarşısına yazırıq. Gülü. Nəyi? Gül görsə ı, i, u, ü. Baxın, deməli, küçəni bura yazırdınız. Gülü bura yazırsınız. Şagirddən. Kimdən? Dandən. Çıxışlı xaldı. Deməli, yazırsınız. Bura. Şairdən. Kimdən? Tortu. Nəyi? Tortu. Görsə ı, i, u, ü. Tort sözün köküdür. U isə təsdik alan şəkilçidir. Körpüyə. Görürsünüz, ya, ye, a, ə. Yönlü kaldı. Yö yazıram bura. Yazırsınız. Körpüyə sözünü. Bakıdan, dan, dən. Çıxışlı kaldı. Yazırsınız bura. Yəli kaldı. Qarşısında isə yazırsınız məktəbin sözünü. Nöqtələrin yerinə isimlər əlavə etməklə cümlələri tamamla. Həmin sözlərin ismin hansı halında işləndiyini və sualını yazın. Çəməndə çoxlu kəpənək var idi. Məsələn, gələcək yazacaq ismin halının altından ki, yerli kaldadır. Çünki daha dəhşətli şəkli var. Sualı harada? Harada? Çəməndə. Uşaqlar, mən görürəm ki, burada qələmlə yazmaq istəyirsə, çox əziyyət çəkirəm mən. Gəlin belə yazıq. Deməli, kimin bacısı? Yazıram. Burada yazacaqsınız. Kərimin. Kərimin sözü hansı haldadır? Buradan yazacaqsınız. Yiyəlik. Sualı kimin? Kərimin. Nöqtə nöqtə mükafat verildi. Kimə mükafat verildi? Yazaq. Xəlilə. Xəlilə. Kimə? Xəlilə. Bu yönlük aldı. Yön. Deməli, burada qarşısına yazırsınız yönlük. Bura yazırsınız xəlilə, böyük hərflə. Çünki insan adlı cümlənin əvvəlində gəlir. Halı yazırsınız yönlük. Sualı isə yazırıq kimə? Xəlilə. Arif dünən haradan qayıtdı? Yazırsınız. Balaca hərflə yazacaqsınız. Kənddən qayıtdı. Haradan? Baxın. Bunu ona görə balaca hərflə yazdım ki, siz cümlənin ortasında kənddən sözünü balaca hərflə yazacaqsınız. Və dan dən şəkilçisi varsa, biz deyirik ki, bu hansı haldır? Çıxışlıq, çıxışlıq. Sualı isə haradan? Haradan? Kənddən. Axtardığım nöqtə nöqtəni tapdım. Nəyi tapdım? Kitabı. Görürsünüz, yenə də balaca hərflə yazdım. Niyə? Çünki cümlənin ortasında gəlir. Tapdım. Nəyi kitabı deməli? Təsirli kaldı. Sualı isə nəyi sualıdır? Nəyi kitabı? Nöqtə nöqtə dadlı idi. Yazıram. Dolma dadlı idi. Necə idi dadlı? Daha doğrusu, nə dadlı idi? Dolma. Böyük hərflə yazdım. Nə üçün? Çünki cümlənin əvvəlində yazdım. Bu isə adlı xaldadır. Nə dadlıdır? Dolma. Sualını da qeyd etdim. Göy rənglə verilmiş sözləri ismin uyğun halında işlətməklə cümlənin tamamla. Deməli, biz burada verilən şeir və dəftər sözlərini təsirlik və yönlük halında işlədəcəyik və uyğun yerlərə yazacaq. Günay köçürdü. Günay nəyi köçürdü? Şeiri nəyə köçürdü? Dəftərə köçürdü. Bilal evcik düzəltdi. Harada nəyə? Deməli, həyətdə
kişiye sözlerini yazacaksınız arzu olarak. Sürücü nokta nokta apardı. Sürücü kimi? Turisti hara? Yox, turisti çıxış halda yazacaq. Şəhərdən hara? Kəndə apardı. Yazacaq. Deməli, turisti kimi təsirlik haldadır? Haradan? Şəhərdən. Çıxışlı xaldan dən şəkilçisi qəbul edir və şəhər sözünə dən şəkilçisini əlavə etdik. Hara? Kəndə. Arzılı olaraq bura yazacaqsınız boşluqları. Qarabağ şikəstəsi mətninə aid söz boxçasından uyğun gələn sözləri verilmiş izahların qarşısında yaz. Bir şeyin gözəlliyindən danışmaq, tərif etmək. Vəsf etmək deməkdir. Mən burada qeyd edim, yazırsınız. Vəsf etmək. Hazır olmaq, yaranmaq, ərsəyə gəlmək. Kədər, dərd, gəlin baxaq, görək burada hansı seçəcəyik? Niskil. Yazırıq. Niskil. Hər birini uyğun izahların qarşısına yazacaqsınız. Aşağıda ağabəyim ağa haqqında yanlış fikirlər verilmişdir. Mətnə əsasən həmin fikirləri düzgün şəkildə yaz. Ağabəyim ağa Pənahəli xanın qızıdır. İbrahim xanın qızıdır. Vətən bağı Şuşada yerləşir. Tehranda yerləşir. Ağabəyim ağanın uşaqlığı İranda keçmişdir. Yanlışdır. Şuşada keçib. Ağabəyim ağanın vətəni Tehran idi. Yanlışdır. Azərbaycan idi. Deməli, bu cümlələri uyğun olaraq boşluqlara yazacaqsınız. Burada yazdıqlarım doğru fikirlərdir. Cümlələri mətnin məzmununa əsasən tamamla. Ağabəyim ağanın şeirlərinin çoxu qəmli, kədərli idi. Çünki, deməli uşaqlar, çünkidən sonra kiçik hərflə yazırsınız ki, çünki el obasından uzaqda yaşayırdı. Və ya da yaza bilərsiniz ki, vətən dərdi çəkirdi. Hansını istəyirsinizsə yaza bilərsiniz. Ağabəyim ağa vətən bağında gəzərkən kədərlənir. Çünki, deməli, kədərlənir çünki bu bağda xarı bülbül bitmirdi. Ağabəyim ağa haqqında dərslikdə verilmiş məlumat vərəqinə əsaslanaraq aşağıdakı fikirlərin düzgün yoxsa yanlış olduğunu müəyyən et. 1801-ci ildə İrana köçmüşdür. Doğrudur. 21 yaşında vətənindən ayrı düşmüşdü. Deməli, bunu necə müəyyən edirik? Onun doğulduğu tarixdən İrana köçdüyü tarixi, daha doğrusu İrana köçdüyü tarixdən doğulduğu tarixi çıxırıq. Baxın, burada artıq çıxmışam və tapdım ki, 21 yaşında vətənindən ayrı düşmüşdü. Bu da doğru fikirdir. 65 yaşında vəfat etmişdir. Bunun üçün 1832-ci ildən, yəni onun ölüm tarixindən doğulduğu tarixi, yəni 1780-ci ili çıxırıq. 2-dən 0, 2, 3-dən 8 çıxmaq olmur. 1 onluq ayırıq, 13, 13 onluqdan 8 çıxanda qalır 5. Deməli, o 52 yaşında vəfat edib. Bu fikir 65 yaşında vəfat etmək fikri yanlışdır. 31 il İranda yaşamışdı. Gəlin, onun İranda yaşadığı illərə baxaq. 1832-ci ildən çıxırıq 1801-ci ili. 2-dən 1-in çıxanda 1, 3-dən 0 çıxanda 3,
31. 31 il İranda yaşamışdır. Deməli bu doğru fikirdir. Ömrünün son illərində vətənə qayıtmışdır. Yalnızdır. O ömrünün sonuna kimi İranda yaşamışdır. Ağabeyim ağa hansı məşhur şairənin bibisidir? Krasvordu həll etməklə suala sualın cavabını tap. Xan bağının yerləşdiyi şəhər. Bura yazırıq Şuşa. Vətən həsrəti çəkən qara bağlı şairə. Ağa. Burada bu hərfidir. Bəyim. Ağa bəyim. Ağa bəyim ağanın şeirlərinin əsas mövzusu. Vətən. Qarabağ xanlarından biri İbrahim. Düz orada i hərfi balacadır, amma siz onu böyük hərfinə yazarsınız. Onu da karandaşla yazdığınız üçün düzəltmək asan olacaq sizin üçün. İbrahim. Yardım üçün böyük məbləğdə pul xərcləyən şəxs. Xey. Xeyriyyəçi, xeyriyyəçi. Başqa dövlətlərlə danışıqlar aparan nümayəndə. Diplomat. Diplomat. Deməli, burada rənglərdəki hərflərə uyğun olaraq aşağıya qeyd edirik. Aha, mən burada bir dənə hərfi yazmamışam. R. Yox, iki hərfi yazmamışam. Deməli, üç hərfi yazmamışam. Aha, deməli, baxırıq. Ağabeyim ağa hansı məşhurun bibisidir? Xurşudbani Natəvanın. Xurşudbani Natəvan da tanınmış şairədir. Və Natəvan Qarabağın yetirmələrindəndir. Dinlədiyin Zəfər Paradı adlı mətindən verilmiş şeiri oxu. Xüsusiyyətlərini boş sətirlərdə yaz. Arazı ayırdılar, lil ilə doyurdular. Mən səndən ayrılmazdım, zülm ilə ayırdılar. Misraların sayı 4. Hər misrada hecaların sayı baxın. Arazı ayırdılar 4. 3-4. Deməli, hecaların sayı 7-dir. Qafiyəlinən sözlər. Ayırdılar, doyurdular və ayırdılar. Gəlin bunu burada yazın. Deməli, buradan yazırsınız. Ayırdılar, doyurdular, ayırdılar. Əks etdirdiyi tarixi hadisə. Deməli, burada yazacaqsınız 1828-ci ildə Azərbaycan torpaqlarının İran və Rusiya arasında iki yerə bölünməsindən bəhs olunur. Qafiyəli sözlərdən istifadə etməklə bayatları tamamla. Deməli, qələmi seçim. Sirdaşdaş, gəl üstündə yaş olun. Ellərə yazırıq bura. Sirdaş, ellərə sirdaş olun. Qürbətdə şah olunca vətənimdə daş olun. Ötənim, vətənim, tutanım. Qəribəm, vətənim yox. Bu yoldan ötənim yox. Düşdüm dərin dəryaya, əlimdən tutanım yox. Birinciyə vətənim, ikinciyə ötənim, sonuncuya isə tutanım. Bayatları oxu. Fərqləndirmiş sözlərin işləndiyi misraları aşağıda verilmiş uyğun izahların qarşısında yaz. Bostancı qovun dərdi. Kal dərdi qovun dərdi. Yığılın, yığılın qohum qardaş üstümdən qovun dərdi. Deməli, burada qovun sözləri fərqləndirilib.
Eləmi arxa gəlsin. Su axsın arxa gəlsin. Mən təkəm düşmənim çox, köməyə arxa gəlsin. Deməli, tarlaya, bostana su axmaq üçün açılan yol. Su axsın arxa gəlsin. Dost, yoldaş, sirdaş mənasında buraya yazacaq ki, köməyə arxa gəlsin. Yəni, mən təkəm düşmənim çoxdur və düşmənlər də məni qorumaq üçün mənə arxa gəlsin. Dost, yoldaş, sirdaş gəlsin deməkdir. Və buraya yazacaqsınız, uzun sov yaxud girdə şəkilli, şirin və ətirli bostan meyvəsi yemiş. Yazırsınız ki, bostancı qovun dərdi, yəni bostancı yemiş dərdi mənasındadır. Bunu, bu misranı köçürürsünüz bura. Sonda çıxıb getməyə məcbur etmək. Deyək, üstümdən qovun dərdi. Yəni, üstümdən dərdi qovun çıxsın, getsin. Baxın, mən bura yazmışam. Siz də eyni misraları sırayla köçürürsünüz. Deməli, sifət verilib, biz həmin sifətlərin dərəcələrini tapacaq. Ən zəif, ən sözü istifadə olduğu üçün çoxaltma dərəcəsindədir. Qalın adi dərəcədədir. Açıq boz azaltma dərəcəsindədir. Daha ağır, ən ağır, lap ağır kimi ifadələr varsa, bu zaman çoxaltma dərəcəsindədir. Qap qara, qaranın çoxluğu, qara rəngin, yəni çoxluğunu bildirir. Çoxaltma dərəcəsi, sarımtıl azaltma, lap uca çoxaltma, düzgün, adi dərəcədir. Sözlərə uyğun samitlər əlavə et və çoxaltma dərəcəsində olan sifət düzəlt. Şib, şirin, tər, təmiz, göm, göy, qıp, qırmızı, yam, yaşı. Dördündən biri dərəcəsinə görə fərqlidir. Aha, qısa, tumtuş, ən ağıllı, tünd göy. Burada qısa adi dərəcədədir, digərləri isə çoxaltma dərəcəsindədir. A fərqlidir. Dop dolu, sarışın. Uzun soğ, qırmızımtı. Burada sarışın, uzun soğ, qırmızımtı azaltma dərəcəsindədir. Dop dolu isə çoxaltma dərəcəsində. Ən ucuz, yup yumru, qapqara, kəmşirin. Üçü çoxaltma dərəcəsindədir, kəmşirin isə azaltma dərəcəsində. Doğru, ətirli, dəyirmi adi dərəcədədir. Daha gözəl isə çoxaltma dərəcəsindədir. Deməli, sifətlərə uyğun sütunlarda düzəcəyik. Burada bitişik yazılanları, defisə yazılanları, ayrı yazılanları özümüz tapmalıyıq. Daha ətirli ayrı yazılır, çoxaltma dərəcəsindədir. Tünd sarı defisə yazılır, çoxaltma dərəcəsindədir. Qup, quru bitişik yazılır, çoxaltma dərəcəsindədir. Ən işıqlı ayrı yazılır, çoxaltma dərəcəsindədir. Düm göy bitişik yazılır, çoxaltma dərəcəsindədir. Açıq çəhrayı defislə yazılır və deməli, azaltma dərəcəsindədir. Mən burada artıq sizin üçün qeyd eləmişəm, hansıları, hansı sütunda yazmalısınız. Sifət çoxaltma dərəcəsində, sifətləri çoxaltma dərəcəsində işlədib cümlələri tamamla. Köynəyim əvvəl nöqtə-nöqtə idi. İndi üstünə ləkələr düşüb. Köynəyim əvvəl necə idi? Ağ. Ağ bax. Əlbəttə ki, cümlənin ortasında yazdığım üçün kiçik hərfi yazacaq. Dənizin dibi görünürdü. Suyu necə idi? Dupturu yazırıq. Suyu dupturu dupturudur. Üzünün mimikasından hiss etdim ki, alça tumturşdur. Tumturşdur. Tumturş yəni. Həyətimizdəki qara üzümlər bal kimi şip-şirin idi. Şip-şirin. Mətndəki məlumatlara əsasən cədvəl tamamla.
Deməli, tarixi hadisə 1-ci Qarabağ müharibəsi, aprel döyüşləri və 2-ci Qarabağ müharibəsi. Və bunların hər birinin nəticələrini onların qarşısında yazacaq. Uşaqlar, biz qısa şəkildə yaza bilərik ki, nəticədə Heydər Əliyev hakimiyyətə gəldi və Ermənistanla atəşkəs elan olundu. Yəni, o hakimiyyətə gəlir və hakimiyyətə gələndən sonra da Ermənistanla atəşkəs elan olunur ki, bu da torpaqlarımızın geri qaytarılması üçün çox vacib addımlardan biri idi. Aprel döyüşləri. Bilirik ki, aprel döyüşləri 2016-cı ilin aprel ayında olur, 4 gün davam edib. Qısa şəkildə yazdım ki, 2016-cı il aprel ayında bəzi ərazilərimiz işğaldan azad edildi. İkinci Qarabağ müharibəsi. Yazırıq, 44 gün davam edən döyüşdə torpaqlarımız azad edildi. Bu isə ikinci Qarabağ müharibəsinə aiddir. Nöqtələrin yerinə zəfərə aparan yol mətninə əsasən, uyğun tarixi şəxsiyyətin adını yaz. 1994-cü ildə nöqtə-nöqtə səy nəticəsində müharibə müvəqqəti olaraq dayandırıldı. Kimin səy nəticəsində yazırsınız? Heydər Əliyevin. Heydər Əliyevin. Əliyevin. Səy nəticəsində müharibə müvəqqəti olaraq dayandırıldı. 2020-ci ildə nöqtə-nöqtə Qarabağın azad olması üçün Azərbaycan ordusuna döyüş əmri verdi. Burada isə biz əlbəttə ki İlham Əliyevin adını yazacaq. İlham Əliyev 2020-ci ildə İlham Əliyev Qarabağın azad edilməsi, azad olunması üçün Azərbaycan ordusuna döyüş əmri verdi. Qarabağın azadlığı uğrunda xidmətləri olmuş qəhrəmanlardan kimləri tanıyırsan? Həmin qəhrəmanlar haqqında bildiyin məlumatları yaz. Deməli, burada yazdığımız qəhrəmanların adını qarşılarında verilən məlumatlarla birlikdə bura köçürürsünüz. Ya və həmin qəhrəmanların xidmətləri nədən ibarətdir? Bura köçürəcəksiniz. Bülbül adı ona xalq tərəfindən qeyri-adi dərəcədə məharətli səsinə görə verilmişdir. Bilməcəni həll et, bülbülün əsl adını və soyadını öyrə. Deməli, narıncı dairə mı? Narıncı, özür istəyirəm, çəhrayı dairə U, narıncı üç bucaq R, mavi dairə, göy dairə T, yenə də çəhrayı dairə U, sarı üç bucaq Z, göy üç bucaq isə A. Deməli, bülbülün əsl adı Murtuza. Gəlin onun soyadını da öyrənək. Artıq biz burada bəzi hərflərin hansı olduğunu bilirik. Narıncı dairələrin deməli, M hərfi, çəhrayı dairənin, üç bucağın V hərfini indi bildik, çünki çəhrayı üç bucağımız yox idi yuxarıda. Daha sonra yaşıl üç bucaqlar olacaq Ə. Sarı dairə olacaq D. Yaşıl dairə olacaq O. Deməli, bülbülün əsl adı və soyadı Murtuza Məmmədov idi. Mətnindəki statı seçib, uyğun durğu işarəsi ilə fərqləndir. Biliklərinə əsasən mətnə bir neçə cümlə əlavə et. Uşaqlar, mən deməli, bülbül haqqında belə bir məlumat da verim sizə. Bülbül musiqi alətlərimiz olan tar, kamança və balaban çalmağı öyrətmək üçün şagirdlərə ilk dərs vəsaiti hazırlayan şəxs olub.
musiqiçi olub. Deməli, indi mətni oxuyum, dahi bəstəkar. Bəzi insanlar dünyalarını dəyişdikdən sonra da öz əməlləri ilə vətənlərinə uğur şərəf gətirirlər. Dahi Üzeyir Hacıbəyli məqalələrinin birində yazırdı. Deməli, biz burada iki nöqtəni qoyuruq, dırnaq işarəsini açırıq. Bəşəriyyət tarixində elə şəxslər var ki, bütün xalqa və hətta dünyaya xeyir gətirmək üçün doğulublar və dırnaq işarəsini bağlayırıq. Üzeyir bəyin bu fikirlərini elə onun özünə də aid etmək olar. Doğrudan da Üzeyir bəy Azərbaycan musiqi mədəniyyətinin yaranmasında böyük rol oynayıb. Sonra abzasdan yazırsınız ki, uşaqlar, onun yaratdığı əsərlər bugün də sevilir və dünyada Azərbaycanı tanıdır. Dahi bəstəkar mətni üçün hansı aforizmi sitat gətirmək olar? Vətənin qədrini o şəxs bilər ki, vətən ilə bir yerdə ağlasın, vətən ilə bir yerdə gülsün. Bu, Nəriman Nərimanovun fikirdir. Ölməz o adamdır ki, özündən sonra vətən üçün böyük və faydalı yadigarları qalır. Bəli, bu bizim dahi bəstəkar mətnimizə uyğundur. Aforizmləri oxu, uyğun mühakimələr yaz. Deməli, aforizm hansıdır? Qüvvət elmdədir, başqa cür heç kəs, heç kəsə üstünlük eləyə bilməz. Mühakimə isə hər kəs yalnız öz biliyi, bacarığı ilə qur qazana bilər. Digər aforizmi oxuyaq. Bir elmi öyrənmək istədikdə sən çalış ki, hər şeyi kamil biləsən. Deməli, qarşında yaza bilərsiniz ki, nə öyrənmək istəyirsənsə, onu hər tərəfli araşdır, mükəmməl öyrən. Baxın, burada Nizamidən verilmiş statın qarşısında yazacaqsınız. Maraqlanıb soruşmaq bilik əldə etməyin yarısıdır. Bu stata uyğun, nə isə öyrənmək istəyirsənsə, maraqlanıb soruş. Daha sonra, təhsil xəzinədir, əmək onun açarı. Seyid Əzim Şirvanidən bir statdır və buna uyğun biz mühakimə tapırıq. Savadlı olmaq üçün zəhmət çəkmək lazımdır. Dostunu göstər, sənin kim olduğunu deyim. Bəhlul Danənin, Danəndənin bu statına uyğun yaza bilərik ki, sağlam təfəkkürlü bir şəxsin dostu da özü kimi olar. Yəni, uşaqlar, əgər sən dostunu mənə göstər, mən baxacam, əgər sənin dostun necədirsə, sən də eləsən deməli. Əgər sən pis biri ilə dostluq edirsənsə, deməli, sən də pissən. Yəni, deyir ki, sağlam düşüncəli insanın da, insanın dostu da özü kimi sağlam təfəkkürlü olar. Nöqtələrin yerinə uyğun zərflər əlavə et. Əlavə et. Gündən günə sakitcə içəri, qəflətən üzbəüz. Zərfə paqda oynamırdı. Yazırsınız, sakitcə dayanıb baxdı. Bu birinci cümləyə yazacaq. Qapı qəflətən döyüldü. İçəri bir uşaq girdi. Baxın, sakitcə necə, nə tərzdə. Yəni, onun hərəkətinin tərzini bildirir. Necə döyüldü qapı? Nə tərzdə döyüldü? Qəflətən döyüldü. Görürsünüz, qəflətən sözü necə sualına cavab versə də feilin yanında, hərəkətin yanında gəldiyi üçün zərf sayılır. Hara girdi? İçəri girdi. Biz onunla küçədə üzbəüz gəldik. Üz-üzə gəldik də ola bilər, üzbəüz gəldik. Üçüncü cümləyə aiddir. Tut ağacı gündən günə böyüyüb, qol budaq atırdı. Tut ağacı, üzrəm bunu dediyim, söz birləşmələrində zərflərin altına xətt çək. Uyğun xanada yaz. Dost olmaq, asta yermək. Burada asta sözü zərfdir, hərəkətin tərzini bildirir. Yermək feilinə aiddir və tərzini bildirir hərəkətin necə.
Bəri baxmaq, dərd çəkmək. Bəri. Buradan yazırıq. Bəri. Hara bəri? Bəri. Dördüncü sözə baxaq. Söz birləşmələrindən səhər, yox, üçüncüyə. Dəmir qapı aşağı düşmək. Hara aşağı? A şağı. Deməli, aşağı burada da bəri sözüdür. Səhər oyananda şəkil çəkmək. Səhər oyanmaq, şəkil çəkmək. Deməli, səhər sözünü də yazdıq. Nə zaman səhər? Maraqlı kitab, aramla danışmaq. Necə, nə tərzlə? Aramla. Aramla. Arıq uşaq, indi oyanma, oynamaq. Nə zaman? İndi. İrəli keçmək, sərin su. İrəli, hara? İrəli. İrəli. Deməli, krossvordu tamamladıq. Altından xətt çəkilmiş sözlərin sualını uyğun xanada yaz. Mağazda xeyli, mağazaya xeyli yeni kitab gəlib. Xeyli nə qədər saydı? Çünki kitab sözünə aiddir. Xeyli danışdı. Deməli, nə qədər zərfdir. Niyə? Çünki feylin yanında gəlib. Nə etdi? Danışdı. Nə qədər xeyli. Elnarə muğamı gözəl oxuyur. Gözəl oxuyur. Necə? Üzr istəyirəm. Gözəl oxuyur. Zərfdir. Çünki oxumaq feylinə aiddir. Necə? Bunu silin buradan. Onun gözəl səsi var. Necə səsi? Gözəl. Baxın, burada gözəl sözü sifət. Niyə? Çünki səs isminə aiddir. Necə? Gözəl. Yayda tez-tez dənizə gedirik. Yayda. Nə zaman? Burada olacaq. Zərf nə zaman? Buraya yazırsın uşaqlar. Nə zaman? Mən indi biraz sərqəsi yazıram. Yay çox isti keçdi. Nə isti keçdi? Yay. Burada isə yay sözü isimdir.